11 avqust 2020-ci il. Hörmətli izləyicilər, bura Yardım Rayon Tarixdaşlaşdırıq Muzeyinin ekspozisiyası. Bildiyiniz kimi, pandemiya ilə əlaqədar Yardım Tarixdaşlaşdırıq Muzeyi başqa muzeylər olduğu kimi öz fəaliyyətini dayandırıb. Ekspozisiya tamaşaçıların girişi məhdudlaşdırıb. Amma buna baxmayaraq muzey əməkdaşları çalışır ki, muzeyin ekspozisiyasına evdə qal layihəsi çərçivəsində onlayn ekskursiya etmək üçün tamaşaçıları cəlb edər və öz burada qorunub saxlanılan sərvətin bir qismini təbliğ edə, tamaşaçılara göstərə və tamaşaçıların da bu ekspozisiyanın da nümayiş etdirilən ayrı eksponatlardan xəbəri olur. Elə bu layihə çərçivəsində mən yenə bir eksponatın tarixçəsindən maraqlı bir eksponatı sizə təqdim etmək istəyirəm. Bu eksponat təqdim etməmişdən əvvəl o eksponatın yiyəsi olan bir xanım haqqında tariximizdə, Yardım Rayon tarixində, Sovet tarixində adı şərəflə çəkilən bir xanım əfəndimizi, xanımımızı, yardımlının fəal qadınını sizə xatırlatmaq istərdim. Bu, Yardımlı kəndində doğulmuş, Yardımlıda qadınların ictimaiyyətə inteqrasiya olunmasında, aktiv həyata cəlb olunmasında hələ Sovet dövründə böyük əməyi olan unudulmaz ziyalı qadınımız İsmailova Ziba İmanxan qızı haqqında danışmaq istəyirəm. İsmailova Ziba İmanxan qızı bayaq dediyim kimi Yardımlı kəndində doğulub və 30-cu illərdən Yardımlıda Sovet dövründə məmur fəaliyyətinə başlayıb. Bu əvvəllər, ilk əvvəllər Yardım Rayon Səhiyyə Şöbəsi adlanırmış. Səhiyyə Şöbəsində kargüzar fəaliyyətindən başlayaraq, sonradan telefonçu qız, yəni ilk dəfə olaraq rabitə şöbəsi yaradılanda, telefon çəkiləndə ilk qadınlardan telefonçu qız olaraq deməli, telefon mütəxəssisi kimi fəaliyyətə başlayıb. Sonradan isə komsomol sıralarına cəlb olunaraq Rayon Komsomol Komitəsində, sonra isə Respublika Qadınlar Komitəsi Yardım Rayon şöbəsinə hətta rəhbərlik deyib. Müharibə illərində, yəni Böyük Vətən Müharibəsi deyilən İkinci Cəhan Savaşı illərində arxa cəbhədə fədakarlıqla iştirak edib. Xüsusən cəbhəyə çağırılan kişiləri əvəz edən qadınlara mənəvi dayaq olub. O hər zaman qadınların yanında olaraq qadınların qeyrətinin qorunması üçün daimi təbliğatdan istifadə edərək qadınların bu onlara mənəvi dayaq olmağı, qadınlar içərisində təbliğatın genişləndirməsi, əsgər ailələrinə yardımla əlaqədar dövlət orqanlarının bu işə cəlb olunması işində xidmətləri böyükdür. Uzun illər Yardım Rayon Partiya Komitəsi deyilən rayon rəhbərliyində ləyaqətlə işləyib, hətta Maarif evinin direktoruna qədər o sonraki məmur fəaliyyətini davam etdirib və təqavüdə çıxandan da sonra daimi tədbirlərdə iştirak edib, nümunəvi qadın olaraq, qeyrətli qadın olaraq daimi nümunə örnək olaraq göstərilib. Bu xanımın, yəni Yardımlıda ictimai həyatda fəal iştirak edən Yardımlının görkəmli xanımlarından, qadınlarından biri olan İsmailova Zibanın Zibaya aid bir fərdi əşyanı bir neçə ay bundan əvvəl onun oğlu Səmədov Mirhümmət Mirqeyrət oğlu tərəfindən muzeyimizə bağışlanılıb. Mirzə Fətəli Axundov adına bir saylı orta məktəbin müəllimi olan Mirhümmət müəllim bizim muzeyimizə çox maraqlı bir eksponatı gətirdi. O bildirdi ki, bayaqdan onun haqqında danışdığımız İsmailova Ziba İmanxan qızının 1940-cı ildə gəlin köçərkən özü ilə o zaman sandığında saxladığı bir sabun. Yəni, bu paltar sabunu tərkibindədir, amma o dövrdə əlüz sabunu olub. Bilildiyiniz kimi, 30-cu illərdə, 40-cı illərdə Yardımlıda xüsusən mənşət tələbatı olan ayrı-ayrı istehlak etdiyimiz
ərzaq və təsərrüfat məhsulları çox qıdlıqlı olarmış. Onlardan biri də sabun olarmış. Sabun çox qiymətli və necə deyirlər, dövrü üçün bahalı olur. İsmailova Ziba da gəlin köçəndə bax bu sabunla bir neçə dənə aparmışmış. Yəni o dövrdə onun birini isə bir gəlin köçən gününün xatirəsi kimi öz sandığında saxlayıb. Bu sandığı sandıqda demək olar ki bu sabun 40-cı illərdən 2016-cı ilə qədər bu sabun çox zərif şəkildə saxlanılıb və Mürümmət müəllim bizim muzeyin fəalı və muzeyimizə daimi ziyalı olaraq kömək göstərən bu müəllim bu sabunu da anasından xatirə əşya kimi, əziz xatirə əşya kimi muzeyə bağışlayıb və bu gün də muzeydə bu sabun qorunub saxlanılır. Yəni burada muzeyimizdə ekspozisiyada ekskursiya aparılarkən bu sabundan haqqında və bu sabun tarixi ilə danışanda istər istəməz bizim rayonumuzun tarixində olan ayrı-ayrı fəal qadınlar, bu qadınlar hansı ki, bir çox qadınlarımıza demək örnək olublar. Bu qadınlardan biri də Ziba xanım haqqında danışırıq. Ziba xanımın keşməkeşli və şərəfli həyat yolundan qızlarımıza, yeni yetimələrimizə danışaraq belə qadınların tariximizdə izindən xəbər veririk. Çünki Ziba xanım özü də o dövrü üçün savadlı qadın idi və savadlı olduğu üçün məmur fəaliyyətində olmuşdu və məmur fəaliyyətində olanda qadınlarımızın ictimai həyətə inteqrasiya olunmasına nümunə olaraq, örnək olaraq həm də təbliğatçısı olaraq göstərilmiş, yəni əməyi olmuşdur və bizim tariximizdə qalmışdır.